Xırdalanda dünən partlayan binadan başlayıram xəbərlərimizi. Fövqəladə Hallar Nazirliyinin xilasediciləri səhərədək dağıntılar altında qalanların axtarışını aparıb. Gecə saatlarında axtarış əməliyyat işləri yekunlaşdı. Müxbirimiz Anar Qafarov hadisə yerindən reportaj hazırlayıb. Abşeron rayonu Xırdalan şəhərində yaşayış binasında baş verən uçurum zamanı dağıntılar altında qalan 8 yaşlı Aydın Abbasovanın axtarışları gecə saatlarına qədər davam etdi. Əvvəlcə hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin ağır texnikası cəlb olundu. Azyaşlının meyidinin uçqun baş verən ərazidə aşağı mərtəbədə olması dəqiqləşdirəndən sonra binada söküntü işlərinə başlanıldı. Aydın Abbasovanı axtarmaq üçün həmin əraziyə xüsusi təlim görmüş itlər də gətirildi. Ağır texnika işini sona çatdırandan sonra isə axtarışların növbəti mərhələsini xilasedicilər həyata keçirdi. Təxminən gecə saat 03 radələrində isə nəticə əldə olundu. Xilasedicilər balaca Aydanın beton piltələr arasında sıxılıb qalan meyidini tapmağa nail oldular. Meyid həmin yerdən çıxarılaraq hadisəyə olan xüsusi nəqliyyat vasitəsilə morqa göndərildi. Bununla xilas etmək işləri sona çatdı. Fövqəladə Hallar Nazirliyindən əldə etdiyimiz məlumata görə partlayış baş verən binada ölənlərin sayı 3-ə çatıb. 9 nəfər isə xilas edilərək müxtəlif bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Qeyd edək ki, avqustun 8-də səhər saatlarında Xırdalan şəhəri 26-cı məhəllədə məcburi köçkünlərin məskunlaşdığı 4 mərtəbəli binadakı mənzillərdən birində güclü partlayış baş verib. Nəticədə binanın bir blokunun 3 mərtəbəsi çöküb.